operativ qərargah xəbəri yaydıq. Yas mərasimlərinə nə vaxt icazə veriləcək? Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Toylarda COVID pasportlarının yoxlanılması nəzarət prosesi yas mərasimlərinə nəzərən daha asandır. Axaraz xəbər verir ki, bunu Prezidentin köməkçisi. Prezident Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsümov Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən brifingində deyib, yas mərasimləri yoluxma ehtimalı baxımından risklidir. Ölkəmizdə omikron ştamı gəlib bitdikdən sonra yas mərasimlərinin təşkilinə yenidən baxmaq olar, deyə Nazirlər Kabineti yanında operativ qərargahdan bildirilib. Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.